Azərbaycanda qış mövsümünə xas olan kəskin respirator infeksiyalar qeydə alınır. Belə xəstəliklərin miqyası geniş olmasa da əhalini narahat edir. Səhiyyə Nazirliyinin Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri Afaq Əliyev bildirib ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə kəskin respirator infeksiyalı xəstələrin sayında 10%-dən yuxarı azalma müşahidə olunur. Buna baxmayaraq, xəstəliyin kifayət qədər yayıldığını da demək olar. Biz görürük ki, insanlar arasında xəstəlik var və bəzi hallarda da bir uzun müddət çəkir, 1-2 həftə müddətində. Çünki insanlar vaxtında həkimə müraciət eləmirlər, yataq rejiminə riayət eləmirlər, həkim təyinatı ilə müalicə olunmurlar. Yaxşı olardı ki, hər hansı bir xəstələnmə hadisəsi qeydə alınırsa, insan xəstələnirsə, o hökmən ərazi müalicə profilaktika müəssisəsinə, poliklinikasına müraciət etsin. İnsan tam sağalmayanda, düzgün müalicə olunmadıqda, belə halda xəstəliyin müddəti bir qədər uzanır və ağırlaşma, bronkit və digər ola bilər ki, pnimoniya və s. kimi ağırlaşmalar baş verə bilər. Bu cür xəstəliklərin geniş yayılmasına insanların müqavimətinin aşağı olması da səbəb olur. Dünya üzrə göstəricilərə görə əhalinin təxminən 10%-nin bədən müqaviməti güclüdür. Amma 10%-ində immun çatışmazlığı müşahidə olunur. Yerdə qalanların sağlamlığı isə öz əlindədir. İmmuniteti qaldırmaq üçün mütləq qidalanmaya xüsusi diqqət yetirilməlidir. İmmun hüceyrələrin mədə bağırsaq traktında 80%-in olması göstərir ki, 80% hallarda insanın immun sistemi onun necə qidalanmasından, nə hansı mayələri qəbul etməsindən asılıdır. Meyvə tərəvəz məhsullarına, süd məhsullarına, ağartılara üstünlük vermək lazımdır. Bunlar immun sistemi gücləndirən məhsullardır. Mütəxəssis bildirir ki, yerli-yersiz antibiotik qəbulu da immunitetə güclü zərbə vurur. Təəssüf ki, Azərbaycan əhalisi yüngül xəstəlikləri də antibiotiklə müalicə edir. Bu isə insanların müqavimətini zəiflədir. Surxay Musayev hesab edir ki, digər ölkələrdə olduğu kimi Azərbaycanda da antibiotiklər apteklərdə reseptlə satılmalıdır. Başın ağrıdır antibiotik iç, burnun axır antibiotik iç, öskürürsən antibiotik iç və s. və s. Səbəbini bilmədən antibiotik qəbuludur. Bu, immun sistemə, təbii ki, antibiotik qəbulu da mədə bağırsaq sistemindən keçir, oradan sorulur və immun sistemə dağıdıcı təsir göstərən ən ciddi amillərdən biridir. Bunu nəzərə alaraq, Avropada istər ən böyük klinikalarda, istər ən kiçik poliklinikalarda, ambulatoriyalarda antibiotik qəbulunu nəzarət edən xüsusi komissiya var. O komissiyanın qərarı olmadan heç bir həkimin, tibb işçisinin uşağa, böyüyə, yaşlı insana və s. antibiotik təyin eləmək haqqı, hüququ yoxdur. 1 mart Dünya İmmunitet günündə məhz bu məsələlər gündəmə gətirilir. İnsanlara müqaviməti artırmaq üçün hansı vasitələrdən istifadə olunmasına dair məlumat verilir. Azərbaycan Tibb Universitetində keçirilən toplantıda da qeyd olundu ki, xüsusilə uşaqların immunitetini gücləndirmək, onların qidalanmasına diqqət yetirmək lazımdır. Çünki uşaqlar istənilən xəstəliklərdə olduğu kimi immun çatışmazlığına da həssas olurlar. Əgər immunitetlə bağlı problem aradan qaldırılmasa, bu sonda pis nəticələri də gətirib çıxara bilər. Fərəh Sabirqızı, Firuz Rəhimov, CBC.